Sırada gələn xəbəri isə bizim yerli məşhurlar dinləməsə yaxşıdır. Çünki bu xəbər onların psixikasına çox pis təsir edə bilər. Təsəvvür edin ki, müğənnilərimiz ayın bütün günü toylarda tər töküb pul qazanmasına baxmayaraq, əcnəbilərin ölüsü belə bizim müğənnilərdən çox pul qazanır. Belə ki, Forbes dərgisi hər il olduğu kimi yenə də ilin ən çox qazanan dünyasını dəyişmiş məşhurlarının siyahısını hazırlayıb. Siyahı da birinci yeri Michael Jackson tutub. O, son bir il ərzində albomlarından nə az nə çox 400 milyon dollar qazanc əldə edib. Məbləğin 287 milyon dolları Jacksonun fondundan əldə olunub. Show biznesin ən çox qazanan ikinci mərhum siması isə Elvis Presley-dir. Onun il ərzində milyondan çox albomu satılıb. Buradan isə 40 milyon dollar gəlir əldə edilib. We can go on together. We're suspicious minds, and we can't build our dreams on suspicious minds. Bob Marley isə 23 milyon gəlirlə 5-cidir. Məşhur ulduz Marilyn Monroe siyahı da 8-cidir. Onun stilində olan geyimlərin və digər əşyaların satışından 14 milyon gəlir əldə edilib. Siyahı da sonuncu isə model Betty Page-dir. Onun adından olan əşyalarla 7 milyon dollar qazanılıb. I couldn't aspire to anything higher than to feel the desire to make you my own. Ba-dum, ba-dum, ba-dum-dee-dum.